Salam dəyərli həvətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizə bər xudar eləsin. Bilirsiniz ki, mən Əliyevlərin Almaniyada siyasi blokada saltdayam. Məhdud halda kiçik videolarla sizə müraciət edə bilərəm. Dəyərli həvətənlərim, dəyərli Azərbaycanlılar, İlham Əliyev Əliyevi Türk bayrağı niyə naratə eləyir? İlham Əliyevi Türkiyə Türk bayrağı niyə naratə eləyir? Mejər Türkiyə səfirliyinin qabağında Türkiyə demək, türk bayrağı qaldırmaq ə, İlham Əliyevə çox pis təsir eləyir. Yəni bu İlham Əliyev belə də ki, bilir ki, Türkiyə qalası olsa İlham Əliyevin sonu deməkdir. Bu rejiminin sonu deməkdir. Ona görə qorxur. Və gördünüz ki, bu gün mitinq təşkil eləmişdik biz. Mitinqdə deməli ə, sokaqların da belə bizim dilindən desək küçələrin başını çox güclü şəkildə polislər polis gücləri sokakların başına səfirliyə gedən sokakların başını kəsdilər, hamını qaytardılar. On 20-30 nəfərdən ibarət kiçik bir qrup göndərdilər. Yəni Türkiyəni sevən azdır. Belə bir e, göstəri nümayiş etlətdirdilər ki, Türkiyəni sevən azdır. Az bir adam onları da 5 dəqiqə qoymadılar, dağıtdılar. Niyə görə Türkiyəni e, e, Türkiyənin bayrağı, Türkiyə demək, Türkiyənin bayrağını qaldırmaq Erdoğan demək, İlham Əliyevi narahat edir. Bu İlham Əliyev narahat edir, amma bütün dünyaya meydan oxuyan Erdoğanı da narahat edirmi? Yoxsa xalqımızın üzərindən yenə hansısa bir oyunlar mı oynanır? Biz yatdıqca bizim üzərimizdə, üzərimizdə çox oyunlar oynayacaqlar. Bunun da əlavə edeyim ki, dəyərlilə <coughs> həm vətənlərin e, naviçok zəhər deyilən bir zəhər var. Naviçok e, növlərinə aid olan zəhər. Hansı ki 18-ci ildə ruslar bir generalı öldürdülər o zəhərlə. Təsdiq olundu naviçokdan ölübdi. 70-ci illərdə istehsalı güclənibdi. 80-ci illərdən üşə daha böyük e, Naviçok zəhər növlərini istehsal eləməyə başlayıb. Türkiyə cizli, ə, üzr istəyirəm, Rusiya Naviçok zəhərlərini istifadə etməyə başlayıb. Və bildiyiniz kimi Navalny-ni də Naviçok zəhərindən zəhərlədilər. İlham Əliyevə o zəhərdən lazımdır. Artıq qabili döyüdür, qabili susmur, qabili apardırmaq istir tabutda, nə bilim, dəli ad altında alınmır söz azadlığını, demokratiyanı, siyasi fəalları, müxalifəti məhv eləmək üçün İlham Əliyevə navi çox zəhər lazımdır. Toz altında da tökə bilirlər, su altında da hara-sa sürtə də bilirlər. Bir dənə sürtən hara-sa sürtülər, əl dəyidisə, o adamın 10 metrə radiusunda kim varsa, hamısı zəhərlənir, nəyin ki həmin adam. Nəysə Naviçok zəhəri ilham əli və lazımdır müxalifəti, o cümlədən baş, başda Qabil Məmmədovu məhv eləməkdən, ə, məhv eləmək üçün. Bir də paşenyana lazımdır Naviçok zəhəri. Bilirsiz də Rusiyan iqtisadiyyatı da çöküb Rusiyaya pul lazımdır. Satacaq çox şeylər satacaq. Bu Naviçok zəhəri də paşenyana görə lazımdır ki, o zəhəri ilə hərbi hissədə bir damcı belə Tullaso, balaca uçan təyyarə ilə şey pilotsuz aparatlarla Bir damcı onun navı çox zəhrindən ona tullasa bəs eləyir, bir hərbi hissəni qıracaq. Biz də yatırıq, yatırıq. Paşenyan Azərbaycanı e, məhv eləmək istəyir, İlham Əliyev Azərbaycan Azərbaycan xalqını məhv eləmək istəyir. Dənizdən dənizə böyük Ermənistan yaratmaq istəyirlər. Xalqın ən qeyrətli olanlarını tutublar, həbs ediblər, siyasi blokada yıblıblar. Xalq yatır, yatır. Layla, Azərbaycan, layla həç yuxunuz şirin olmasın. Nə gözliyirsiniz? Ana müxalifət dediniz, ata müxalifət dediniz, nə bilim e, yavru müxalifət dediniz. Hani Belarusiyada ata müxalifətmi var, ana müxalifətmi var, partiya başkanı mı var? Bir xalq o Belarusiya xalqından ibrət dərsi götürməlidir. Dəyərli həmvətənlərim, adi bir siyasi bloqer Belarusiyana ayağa qaldırdı. Çünki Belarusiya xalqı eşiddi onu. Bizimkilər eşidir. İnternet üzərində dəstəyi güclüdür, amma meydan söhbəti gələndə az adam çıxır, o da polis zorakılığına məruz qalır. Nəisə. Razıyam vətənlərim, dəyərli Azərbaycanlılar, əsasən 2 motivə toxundum. 1-ci Türkiyə bayrağı, Türkiyə demək, Erdoğan demək, Türkiyə demək, İlham Əliyev çox narahat edir. İlham Əliyevə bilir ki, Türkiyənin qalması Əliyevlərin sonu olacaq. İkinci də Navalnin zəhərlənməsini dedim. Artıq İlham Əliyevə o, o dərmandan ehtiyacdıl. İlham Əliyev müxalifəti məhv etmək üçün, o cümlədən başda məni məhv etmək üçün və Paşenyana da lazımdır ki, Azərbaycan ordusunu məhv etmək üçün. Bunlar bu əqüidənin sahibidir. Nə qədər ki Azərbaycan xalqı yatacaq, başımızda mincürə oyunlar oynanılacaq eee dövlət var, xalq yox. eee yəni e, milli onuru, milli qeyrəti, mənəviyyatını e, qoruyan, milliliyi qoruyan bir toplum yox. Adam var, xalq var, başı var, aqlı yox. Sərvət var, yemək istəyən xalq yox. Yəni əlindən alır, o bu yeyir sərvətimizi. Nə isə Yatan öküzün başına duran öküz nə niyəyər məsələsidir. Əziz almalarım, dəyərli Azərbaycanlılar, sadəcə olaraq bu videonun linklərini atın. O iki kəlmə Yunanıstan səfərinə söz deyib Türkiyədə manşet olan İlham Əliyevi görsünlər ki, İlham Əliyev Türk bayrağı görəndə elə bil ki, ölüsünü dirisinə küfr edilirlər. Yəni İlham Əliyev o qədər məlumatlı. Sadəcə görsün görsünlər bu erməni dığası İlhan Əliyev onun qarısı da ermən idi onun qayınatası Arifpaşayevin də ermən olduğu ortaya çıxdı 250 il bundan qabaq üzr istəyirəm Atatürkün vaxtında 250 min erməni köçürülmüşdü İranə həmen o İranı Arifpaşayev erməni soyundandı Heydər Əliyev erməni olmayan adama oğlunu onunla evləndirməzdi yəni çox KGB GGB5 nikdə çox gücdə araşdırıb görüb ki, Erməni deyil, oğluna Mehriban Əliyevanı alıb. Hamısı Erməni, bakanlar Erməni, başbakan Erməni, yəni hamısı Erməni. Xalqa zülm edilir, xalq soyqırım yaşayır, amma nə olsun ki, xalq meydana çıxmır. Hətta bu Türkiyə demək deməyə görə, Türkiyə deməyə görə deyirlər ki, yəni istifa demirik, ilham rəddol demədik. O zaman bir insanları döyürlər, reizin güllələrlə vururlar, su şırnaqları ilə vururlar. Axı biz indi meydanə çıxanda təkcə Türkiyə dedik, Erdoğan dedik, Türk bayrağı qaldırdıq. İndi isə ən azından zor tətbiq eləmirlər də, vurmurlar, döymürlər, həbs eləmirlər. İndi niyə çıxmırsınız? İndi niyə çıxmadınız? Orda 1 milyon insan olsaydı, 100 minləri olsaydı, o küçələrin başını kəsən polislər qabağında dura bilərdim. Biz öləsimi millətik. Biz yer üzündən yox olasımı millətik? Deyərlər vətənlər. Bunu bir fikirləşmək lazımdır. Bəziləri də mənə deyir, "Gəm mübarizə burda apar." Orda danışdım, burada danışdım. Xalq ayağa qalxmayandan sonra. Hətta Türk ordusu qalmasa Azərbaycan yox olacaq. Bunu hamı dərk eləyir. Xalq ayağa qalxmayandan sonra mən gəlim, neyim? Mən gəlsəm, danışsam mənə imkan verəcəklər. Məni Almaniya da belə siyasət blokadeyə alıblar. Azərbaycanda heç imkan verərlərəm ağzımı açım. Zaten Azərbaycanda başımıza gələn 1001 müsibətlərdən, ölüm təhdidlərindən qaşdıq. Biz ölümdən qaçaq deyilik, amma Azərbaycanı azad görüb ölmək bizim də arzumuzdur. Əziz həvətəllərim, dəyərli Azərbaycana kifayət qədər paylaşın. Diktator TV-də zaman-zaman canlı yayında olacam. İnşallah bu qara buludlarda çəkiləcək xalqımız da inşallah bir qəfələt yoxsunluqdan, əsrin, eranın yoxsunluğundan ayılacaq, meydanlara çıxıb sözünü deyəcək. Əziz həvətənlərim, əsasən iki mövzuya toxundum, yenə deyirəm. Eee, deməli, Navichok zəhəri Paşenyana lazımdır Azərbaycan xalqını qırmaq üçün, İlham Əliyev lazımdır müxalifəti qırmaq üçün. Bir də türk bayrağı İlham Əliyevi niyə narahat eləyir? Atın bu kanal, bu yayımı bütün o eee, deməli, Türkiyənin YouTube kanallarına, digər kanallara görsünlər. Görsünlər ki, İlham Əliyev növbəti dəfə Türkün düşməni olduğunu, Türk bayrağına nifrət etdiyini, elməni olduğunu subut elədi. Sağ olun, salamat qalın.